Salam dostlar, mən Cavidan Orucov və kanalıma xoş gəldiniz. Bugünkü analiz dublyajımız da çoxdan gözlədiyiniz Evdə Tək filmi olacaq. Buyurun bir yerdə baxaq. Bu balaca dümbələyi hamı çox yaxşı tanıyır. Bu evdə 67356 nəfər adam yaşayır, amma hamının mazqisine sıçan bir dənə sənsən. Davay qalx yuxarı. Biz axı yuxarıdayıq. Oha, o qədər də yox axı mama. 31 çəkmək istəyən yuxarı qalxsın. Bu nədir? Evimiz Hindistana dönüb, adam əlindən evə qız gətirib şəpləyəmirəm. Bəlkə adamı rahat buraxasınız. Santa Claus gələndə götünə girənlik elə, bəlkə arzuların qəbul olundu. Mən Anta Claus qızat priznavat eləmirəm. Yaxşı oğlan olsa mənim şeirimə cavab verərdi. Payızda gəl, qışda gəl, götün varsa yayda gəl. Və gecə tufan elə qopur ki, bunların işıqları fısqırır. Ay kişi, Nə olub az? azların öldürəni gecikdi. Gecikdi. Asta qaçana pis yerdən söymüşəm. Elə bir də Bu balaca yetka da axır ki arzusuna çatdı. Evdə heç kim yoxdur, polnu qız gəti şellən ey. Tualetdə versəydim sənə yaxşı qız olacaqdım, Totu. Siz də gözəl maşallah simpaşın oğlansınız, çox seksualsınız. Adamı axuyet edirsiniz prosto. Hadi deşağın yansın hadi deşağın. Az götü bilirsən nədir? Ərik qurusu, gavalı qurusu. Əcındır. İndi sən göt atı şəkil göndərəcəm, ağzıma soxub yeyərsən. Mən ölüm. Bir dənə göt atı şəklini çək göndər qurban olum sənə. Axşama da basıram bir baş şey, vəziyyət olur bəllamo. Mən azadam. Mən azadam, mən azadam, mən azadam. Axuyet bu nə cibilərdə? Hə? Yaxşı sonra baxaram. Qoqli vurmaqdan paduşkanın altından ata səslər gəlir. Ha, bu nədir? Hazır paket. Aha, lazım olacaq bomba kimi. Böyük qardaş, ağzına taytuşlarım versin. Sandığına girmişəm, götün çatmır gəlib bir şey eləməyə. Bu nə qız da? Üzünə yastıq, dalına bastıq. Bu vəziyyətdən istifadə edib evləri şmon eləmək istəyən oğrular da startda durub. Ay, amma çox maraqlı deyil. Dünən gecə evdə qrupbavoy anqırışma seks gedirdi. İndi sakitçilikdir. Sən ölməyə çatmadı. Davay vızqıt bir dənə evə bax gəl. Mən? Yox bilə, təpəsi, cəhənnəm o. Bəli. Nazad danışan. Nazad danışan. Kim? Nazad. Cicdillah, Nazan səsinə oxşayır bu Dalbayov. Naza? Nazad sonra söyüşlə niyə danışan? Söyüş Cicdillah verdin suala bax, yatmış zəng eləmirsən ki, Nazadır. Dalbayov, Nazan səsinə oxşayır bu Cicdillah. Ata bir sözə fikir ver də səhv düşmənli olmur. Səhv sən səhv düşmürsən heç Ay Dalbayov, səhvə bax bir dənə, səsini eşidirsən mənə sual deyirsən, Nazadır. Yox belə, atomdur, Cicdillah. Nə oldu Arif? Papasına beh verim ki, evdə qırğın düşdü. Durmuşam deməli qapının ağzında iki dənə qaqaş Nazanın üstündə qırışırlar bir-birindən. Yetimsən mamancan sür qaçaq. Naza? Naza, Naza. Naza yoxdur axı burada. Nə məsürüm görüm. Kevin anası isə aeroportda ha götünü cırır, geriyə bilet tapanmır. Ona orada olan manıslar kömək eləyir. Salmaq istəyirsən? Az, ala bir dənə çal, ala. Ala çal heç kimə deməyəcəm, ala. Oğrular isə dayanmadan, göz qırpmadan strimit eləyirlər öz planlarına. Deyirəm gedək adama bir dənə dönər yeyək qayıdaq. Bu evi şumon eləməsəm elə bir mənim var yoxumu sikib storydə paylaşarlar. Qəşəng hər yer qaranlıq olacaq. Hə, elə o gündən də görüşüm qaranlıqda keçdi. Var yoxla elətsən qandulyasan, ey. Get özünü mal həkiminə görsən. Kimə? Acun maddiyetçi yeganə insansan ki, Turçikdə dubinka ərləyirsən. Mama məni qucağına alsaydır. Hə, hadi suş qurtar görək nə varırıq. Sən o kasıb siçkin oxşayan burnunu soxmasan mənlikdir planlar. Hə, nə gözəl, sənin də üzün gök kimi yumrudur. Gəlin ölümün atışağın, öləni də var yoxuna sox. Bayramın mübarək balaca. Əmilər papaq atıb. Bəlkə qozdan fındıqdan nəsə qoyasan yeyək. Hə, apuru papağı ananın mamışına sürtələ bizə ver. İçinə heç nə qoymasan da olar. İyisi mənə bəsdir. Bəlkə qoz qoyasan bizə. Sabah səhərə Xeyir xəbər eşidərsən. Bir də üstümdə təzə Əfqanski şeyim var. Çək götünü vur divara. Ay bля, taşrağım yandı. Bля, bля, bля. Ay bля. Nə oldu hə? Alım sana aynı oyun. Siylə götünü döyüm. Tut onu. Bля, taşrağım yandı. Bля. Al. Nağaysan? Aa, bu balaca dəmir avuyeşniklərdəndir. Silahı zadı var. O balaca küçüyü bir dənə ağaca bağlayıb ma papa deyənə kimi dalını dağıdacam. Gəl bura.